Salam əziz izləyicilər. Bu gün mən sadəcə 4 gündə ilə türk paxlavasının bişirilmə qaydasını göstərəcəm. Çox asan bir üsuldur. Başlayıram xəbərlə. 2 yumurta, 1 stəkan qatıq, yarım armudu stəkan, ərilmiş yağ və 1 armudu stəkan duru yağ. 1 xörək qaşığı sirke və 1 xörək qaşığı limon sıxıram və qarışdırıram. 4 stəkan un əlavə edirəm və 1 paket qabartma tozu. Və xəmiri yoğururam. Xəmir, xəmir çox sərt olsa, əlavə un da əlavə edirsiniz və yumşaq bir xəmir əldə edirəm. Yumşaq xəmir əldə etdim. 4 eyni hissəyə bölürəm. Sadəcə 4 gündə edirəm. Həqiqətən də sanki 40 qat yuxu açmısan kimi bir paxlava dadında olur kündələrin üzərinə örtük örtüb bir qədər 15 dəqiqə dincəlməyə qoyuram. Və şərbətini hazırlamağa gedirəm. 5 stəkan şəkər tozu və 4 stəkan yarım su əlavə edirəm və qaynamağa qoyuram. Hardasa yarım saat qaynatdım. Kündələr 15 dəqiqə dincəldi və başlayıram kündəni yaymağa. Bir lavaş yuxa qalanlığında açıram. Nə çox nazik, nə də ki çox qalın. Tik-tak havasını mütləq nişasta ilə açmaq lazımdır. Yuxanı yaydıqdan sonra bol-bol nişasta vurub belə bir formada qatlayıram. Hər qatladığım hissəyə bol-bol nişasta vururam və bu formada qatlayıb yenə də bunu qoyacam. Bu gündənə də 15 dəqiqə dincəlməyə qoyacam. İkincisini yayıram. Yenə nişasta vurub açıram. Hər qatına nişasta vururam mütləq. Qatladığım qatlara bu formada qatlayıb nişasta vururam. Amilləri 15 dəqiqə dincəlməyə qoyuram. Artıq kündələr 15 dəqiqəcə də dincəldi və başlayıram bunu açmağa. Altına bir qədər nişasta vururam və oxlavayla açıram. Bu formada həqiqətən də çox nazik qatları olan bir paxlava alınır. Pişirəcəm qab dövlüyündə açdım. Kəsirəm. İçinin qatlarını göstərdim. Çox nazik qatlar oldu. Yağladığım qaba yerləşdirirəm birinci yuxanım. Daha sonra qıraqlarından qalan artıqları da üzərinə qoyuram. İkinci gündəni yayıram. Yapışan yerlərinə bir qədər nişasta vurub yenidən yaxşı-yaxşı açıram. Qıraqları əgər qalın qalıbsa, bir qədər də onu oxlavayla açıram və e, sininin üzərinə yerləşdirirəm. Daha sonra ikinci e, yuxanı üzərinə yerləşdirirəm. İkinci yuxanı yerləşdirdikdən sonra 2 stəkan yarım mən qozlaf əs istifadə etdim. Ləpələri çox xırda eləmədim. Biraz diri qalanda çox dadlı olur. Və üçüncü yuxanı da üzərinə yerləşdirirəm. Kənarındakı qırıqları da üzərinə yerləşdirirəm. sonuncu 4-cü yuxanında kənarlarını üzərinə əlavə edib, üzərinə yerləşdirib, ən sonuncu 4-cü yuxanı üzərinə yerləşdirirəm. bıçaqla kənarlarına düzəliş edirəm. Mən bu formada kəsdim. 200 qram yağ əriddim və əritdiyim yağın üzərinə bir stəkanda duru yağ töküb paxlavanın üzərinə əlavə etdim. Yağı çox oldu deyə bilərsiniz, amma bol nişastalı paxlava olduğu üçün yağ o qədər də çox deyil. Paxlavanı 150 dərəcə və 1 saata yaxın bişirdim və sonda paxlava da soyuq halda olmalıdır, şərbət də soyuq halda olmalıdır. Şərbətini üzərinə əlavə edirəm. Həqiqətən heç deməzsiniz ki, bu paxlava sadəcə olaraq dörd yuxarı ilə bişirilibdir. Mütləq, mütləq sınayın. Əziz izləyicilər, videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Hələlik